Gəlin sizinlə bu 4 fe'li, hansı ki gündəlik həyatımızda, danışığımızda çox istifadə edirik, o haqda danışaq. Həmin fe'lləri yazmışam, həm də qarşısında tərcüməsini görürsünüz. Amma gəlin sizinlə bununla bağlı cümlələr quraq ki, çox rahat, tez bir zamanda yadınızda qalsın. Deməli, говорить, сказать deməkdir. Говорить daimi bitməmiş, сказать bitmiş. Məsələn, uşağınız nə isə istəyir və ona deyirsiniz ki, я сказала нет və yaxud я сказал нет. Mən dedim xeyr. Yəni ikinci sual vermə. Говорить. Я же говорил, я же говорила. Mən ki demişdim. Dedim yox ha. Mən ki demişdim. Поговорить bu söhbət eləməkdir. Amma fərqi nədədir? Поговорить söhbət edirsən, müzakirə edirsən həlli üçün. Məsəl üçün, nə isə bir anlaşmazlıq olub, deyirsən ki, может поговорим, bəlkə danışaq. Yəni danışırıq nə üçün? Boş-boşuna yox. Həllini tapmaq üçün. Разговаривать söhbət eləməkdir. Sırf dialoqdan söhbət gedəndə разговаривать. Məsəl üçün, я разговариваю по телефону. Mən telefonla danışıram. Не видишь, мы разговариваем. Görmürsən, biz danışırıq, söhbət edirik. Burada söhbət həll etməkdən getmir. Havadan sudan da danışa bilərsiniz. Günü necə keçdi onu da məsələn müzakirə edə bilərsiniz, öz aranızda danışırsınız. Amma рассказывать bu artıq danışmaqdır. Yəni burada hərəkət bir tərəf bir adamdan gedir. Məsəl üçün, расскажи, как прошел день. Məsələn, yoldaşınıza deyirsiniz. Расскажи, как прошел день. Danış görüm günün necə keçdi. Və yaxud расскажи, как это произошло. Danış görüm bu necə baş verdi və sairə və ilaxır. Əzizlərim, gördüyünüz kimi gətirdiyim bütün nümunələr gündəlik həyatda lazım olanlardır. Və bu cümlələr mənim danışıq kitabımda da var. Bu o deməkdir ki, siz mənim danışıq kitabımı əldə edərək sərbəst müəllimsiz, kurssuz özünüz rus dilində rahat şəkildə öyrənə bilərsiniz. Bunun üçün dediyim kimi müəllimə, kursa ehtiyac yoxdur. Hər şey sizdən asılıdır. Tez öyrənəcəksiniz, yoxsa gec öyrənəcəksiniz. Nə etmək lazımdır və dünyanın harasında yaşayırsınız, yaşayın, hər yerdən əldə edə bilərsiniz. İlk öncə aşağıdakı məlumatı oxuyursunuz, nömrə ilə əlaqə saxlayırsınız. Uğurlar hər birinizə.